Gəncə şəhər İcra Hakimiyyəti, Gəncə şəhər Gənclər və İdman Baş İdarəsi, Gəncə Gənclər Evi və Yeni Azərbaycan Partiyası Gəncə şəhər təşkilatının birgə təşəbbüsü ilə informasiya müharibəsi şəraitində adekvat davranışın vacibliyi mövzusunda video konferans təşkil olunub. Çox sayda gəncin qoşulduğu webinarda mərcəçi qismində çıxış edən millət vəkili Naqif Həmzəyev, Müşfiq Cəfərov, Gəncə şəhər Gənclər və İdman Baş İdarəsinin rəisi Həmid Nəsirov, Gəncə Gənclər Evinin direktoru Amil Qurbanov video konfransa qoşulan gənclərə hərbi vətənpərvərlik mövzusunda öz tövsiyələrini verərək, onlara düşmənlə informasiya müharibəsi zamanı nələrə diqqət etməyin vacib olduğunu, xüsusən də mənbəyi məlum olmayan əsassız və təxribat xarakterli məlumatları yaymağın doğru olmadığını izah ediblər. Ermənilərin öz çirkin təxribatlarını tək dövlət sərhədimizdə deyil, informasiya məkanında da həyata keçirdiyini diqqətə çatdıran məruzəçilər, bunun üçün hər bir Azərbaycan gəncinin bu sahədə daha fəal olmağını və düşmən təxribatlarının dünyaya çatdırılmasında aktiv iştirak etmələrinin vacib olduğunu bildiriblər. Unutmamalıyıq ki, ermənilər bütün vasitələrdən istifadə edərək Azərbaycana qarşı təxribatlar həyata keçirtməyə hələ də davam edirlər və xüsusilə də Azərbaycan dilini mükəmməl bilən və Azərbaycan adı ilə sosial şəbəkələrdə fəaliyyət göstərən erməni kəşfiyyatına işləyən çoxlu sayda ermənilər var və onlar informasiya təhlükəsizliyi məsələsində manipulyasiya ilə məşğuldurlar və azərbaycanlıları müxtəlif informasiyalarla tamamilə fərqli yerlərə yönləndirirlər və bəzən bizim gənclərimiz də çox olsun ki, informasiyanın yanlış olduğunu bilmədən bu informasiyanı tirajlayırlar, yayırlar. Nəticə etibarilə biz özümüz də bilmədən həmin şəxslərin istəklərini yerinə yetirmiş oluruq. Ona görə də biz bu günləri Gəncə şəhərində mütəmadi bilirsiniz ki, tədbirlər keçirilir, onlayn rejimdə webinarlar keçirilir və bu günlərimdə Gəncə şəhər Gənclər və İdman İdarəsi, Gəncə şəhər İcra Hakimiyyəti, həmçinin Yeni Azərbaycan Partiyası Gəncə şəhər təşkilatı birlikdə gənclərlə bir görüş təşkil etdik və burada məqsədimiz ondan ibarət ki, biz gənclərimizi xəbərdar edək, onlara doğru düzgün məlumatları çatdıraq və gənclərimizi həmrəy olmağa, sosial şəbəkələrdə xüsusilə də informasiya məkanında aktiv olmağa çağıraq. Bizim gənclik, yəni bu günləri bu informasiya məkanında, sosial şəbəkələrdə fəal olmalıdırlar, eyni zamanda diqqətli olmalıdırlar. Çünki bu günləri hər bir məlumat belə deyək də bizim lehimizə də ola bilər, əleyhimizə də ola bilər. Ona görə biz məhz bu cür webinarları keçiririk ki, yəni bu gəncliyə bir daha xatırladaq ki, tam diqqətli olmalıyıq. Konfransın gedişatında gənclərin ünvanladığı çoxsaylı suallar məruzəçilər tərəfindən ətraflı cavablandırılıb.